Ermənilər ruslara deyirdi ki, niyə qırmırdınız orada əsgər, yolda qabağınıza keçən azərbaycanlıları niyə qırmırdınız? Ruslar da onlara cavab verirdi ki, bizə göstəriş verilmişdi, al, ver, qayıt dala. Bir də gördüm, əsgər qışqırdı ki, komandir, vurdular, şəhidimizin son nəfəsidir, xırıldayır. Sınaq verilən alnından vurmuşlar. Yanında askol verdi, gözümü kör elədi, sifətimi tutdu, dişimi qırdı, ürəyimdə də aparat var. Aparat onun üçündür ki, hər dəqiqəsi məndə ölümdür. Mən komaya düşəndə o ayıldacaq, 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 ayıldacaq da şok aparat. Rafiq bəy, xoş gördük. Özünüzü tamaşaçılarınıza təqdim edin. Xoşunuz olsun, xoş gəlibsiniz. Mən Məmmədov Rafiq Yaşar oğlu. 1973-ci il, 28-ci sentyabr, beləsi var, rayonun Xırmandalı kəndində anadan olmuşam. İlk xidməti harada keçmişsiniz? İlk xidmətim 92-ci ilin yanvar ayının ortalarında Azərbaycan ordusunun birinci prizivniki biz idik. Mən gedib Yevlax, Mingəçevirdə polkumuz var idi. Diviziyamız Yevlax rayonunun Xaldan kəndində raket mübahisi idi. Bir ay 10 gün Yevlax şəhərinin Xaldan kəndində qulluq edəndən sonra gecənin bir vaxtı Çasta silahlı dəstələr girdi, Çastı dağıtdılar. Onlar da silah əldə eləmək istəyirdi. Hələ hətta bizi təhqir edilədilər ki, burada nəyə oturubsunuz? Onlar da hamısı Rusun zabitləri idi. Niyə burada oturubsunuz? Dedik, bənə qarməliyik, xidmətimizi eləyirik. Dedi ki, Xocalını viran gününə qoyublar. Biz də bu ara sakitləşəndən sonra gəldik, komandirə yaxınlaşanda bizi Rusun komandiri təhqir elədi, qavdı. Biz çəkildik, getdik Yevlax rayonunun Xaldan kəndində bir evdə bizi qonaq saxladılar axşama. Orada biz gördük ki, Xocalını nə vəziyyətə salıblar. Səhər mən çıxdım, gəldim Beləsvar rayonuna. Bir gün evdə olandan sonra anam mənə dedi ki, bala Çastdan qaçıbsan? Dedim, yox ana, Çastdan qaçmamışam, Çastı dağıdıblar. Şəhəri getdim Vankomata, onda Vankom Vəliyev idi familiyası. Ona dedim ki, mən filan yerdə xidmət edirdim, Çastı dağıdıblar, gəlmişəm, məni hara istəyirsiniz, göndərin. Dedi, bala, ged evdə otur, açan çağırsaq, gələrsiniz. Üstündən 2-3 gün keçmişdi, Beləsvar rayonunda könüllü dəstə yaradırdılar. Mən getdim, onlara qoşuldum ki, mən də sizlə məşq edeyim. Mən də gedim könüllü, mənim qardaşım orada könüllülərin içində idi, məni qəbul eləmədilər. Qardaşım girdi Şuşa şəhərinə yola düşəndən sonra biz könüllü dəstə düzəltdik, biz də Şuşa şəhərinə yola düşdük. Birinci sizi qəbul eləməməklərinin səbəbi nə idi? Birinci məni qəbul eləməklərinin səbəbi bir qardaşım orada olduğu üçün, day bir ailədən bir nəfər olduğu üçün məni qəbul eləmirdilər. Ancaq bu mənim özümün içindən keçirdi ki, mən özüm güləşçi olmuşam. Biz özümüz də könüllü bir dəstə düzəltdik 17 nəfərdən ibarət. May ayının 5-də Şuşa şəhərinə yola düşdük. Getdik bizim öz könüllülərimizlə birləşdik. Onda daşaltıdan keçmək çətin idi. Səhər-səhər hardasa gecəni qaldıq könüllülərlə. Səhər-səhər 6-sına keçən gecə biz səhər-səhər Şuşaya yola düşdük. Getdik çıxdıq Şuşa şəhərinə. Şuşa şəhərində də bizi Elbur Sorcu, onda polkovnik idi, o qəbul elədi. Ümumiyyətlə, o dövrdə Şuşanın müdafiəsi necə həyata keçirilirdi? O barədə mən yalan danışa bilmərəm ki, Şuşaya mən 2 gün idi getmişdim. Şuşada döyüş başdan. Təsiratlarınız necə idi, müdafiə ilə bağlı? Müdafiə ilə bağlı fikirlər var idi ki, biz düşməni əks hücumuna keçəcəyik. Elə oldu ki, düşmən bizdən qabaq əks hücuma keçdi. Əks hücuma keçdi, 2 gün idi xidmət edirdim. Düşməni görürdük, düşmən yerləşir Şuşa şəhərinə. Axşamçağı hava qaralana yaxın may ayı idi də. Düşmən Şuşaya yerləşəndə bizə silah verməmişdilər. Biz silahsız gecə saat 2-yə qədər bizə ad boy verdilər. Biz Şuşa şəhərində Şuşada gecə saat 2-yə qədər gözləyəndən sonra gecə bizə saat 2-də podiom verdilər. Podiom verdilər, silahları payladılar. Şuşada biz yuxudan qalxanda Şuşa şəhəri yanırdı.
Şuşaya da üç tərəfdən hücum olmuşdu. 40 Biləkən tərəfdən, Zapravka tərəfdən, bir də Xocalı tərəfdən. Oğuşum orada bir müddət atışdıq. Bir müddətdən sonra Şuşan tərk eləyəsi olduq. Bizə kömək gəlmirdi. Silahımız da zəyib. Təzə müstəqil respublika idik. Ordumuz da indi demirəm beləcə, yəni biraz parapozanlıq idi. Çünki təzə respublika idi də. Ondan sonra biz çəkildik Laçın şəhərinə. Başladıq, döyüşlərimiz Laçın şəhərində getdi. Laçın şəhərində də biz 12 sentyabrda bizim uşaqlar hücuma keçəndə mən yaralanmışdım, dodağımdan tikişliydi, içərdən dodağım tikişliydi. Mən 12 sentyabr döyüşə girə bilmədim, uşaqlar girdi. Həmin döyüşdə də bizim uşaqlar şəhid verdilər, yaralı verdilər, şəhidləri götürə bilməmişdilər. Neçə dəfə cəhd elədik ki, oranı götürək, götürə bilmədik. 12 sentyabrda şəhid vermişdik, 28 sentyabrda mənim 19 yaşım tamam olurdu, hücum komandası verildi. Vaqif Cabbarov var idi, komandir batalyonu idi Laçında. Gəldi Elman Əhədovla mənlə söhbət elədi ki, hücuma keçmək istəyirsiniz. Dedik, elə hücum gözləyirik, beləsi var da çadırlar sökülməyib, şəhidləri hələ aparıb valideynlərinə təhvil verməmişik, hücum gözləyirik. 28 sentyabr Laçın rayonunun Suarası kəndinin üstündə Susuz dağ var. Susuz dağa əks hücuma keçdik. Əks hücuma keçdik, sentyabr ayı başladı sulu qarqarrama. Sulu qarqarrama biz başladıq sevinməyə. Çünki biz hücuma keçən tərəfi, düşmən müdafiə olunan tərəfi idi. Sulu qarqaryanda admoşnakoblar çəkilib blindajlarda bir yerdə akopda oturacaqlar. Bu bizə sərfəli variantdır ki, biz hər tərəfdən özümüzü qorunmayaq da, bir tərəfdə mövqeyi düşməni susturmaya, məhv eləməyə bacarmalıyıq. Biz getdik səhər-səhər, haradasa 5-6 yaşdəmiş düşmənin əlinin altında yerləşdik. 5-6 metrə məsafəmiz oldu. Qabaqda 6-7 nəfər komandir istisasda döyüşü idarə edirdik. 100 nəfər də beləsvar könüllərini götürmüşdük. 60 nəfər beləsvar könüllərindən, batalyonlarla 40 nəfər seçib götürmüşdük. Oğuşum, biz həmin Mamed, komandir istisasda 100 nəfər əskərlərimiz arxada idi. O 100 nəfərin içində də komandir istisasda var idi. Onlara işarə elədik ki, 2 dənə qrantamı yoxşik gəlsin, bizim yanımızda yerləşsin, 2 dəyə planı yoxşik yerləşsin. Onlar gəlib yerləşən kimi komanda verdik, qrantamyoşiklər ikisi də blindajların ikisini də vurdu. Düşməni orada fəal döyüşlər göstərərək məhv elədik. Düşmənin 17 erməni düşmənin öldürdük, götürdük, silah-sursatını götürdük, təhvil verdik hərbisiyə, özümüz seçdik əks hücuma. Bu ünvanla əks hücumun getdik, Laçının koridoruna 2 sutka nəzarət elədik, beləsvar könüllərindən. Orada da Laçının koridoruna nəzarət 2 sutka eləyəndə beləsvar könüllərindən 25 nəfər mənlə bir yerdə idi. 2 sutka nəzarətdən sonra uşaqlar aç suyuydu, silah sursat gəlmirdi. Cəmi 25 nəfərə bir qrantamyot sinariyyatımız var idi. Mən rasiya ilə komandir batalyonla əlaqəyə girəndə demə düşmən girmişmiş əlaqəyə. Mən ondan silah sursat istəyəndə, əskərlər üçün produksat istəyəndə düşmən dedi ki, narahat olmayın, 10 dəqiqə sizə silah sursat da çatacaq, produkt da çatacaq. 10 dəqiqədən sonra düşmən Laçın istiqamətindən əks hücuma keçdi. 6 tank, 4-5 də BTR. Mənim əskərim dedi ki, komandir vırım qrantamyotla, dedim, nə qarmaq istəyirsən, 25 nəfərə bir sinariyyatımız var. Arı kanına köz soxmaq istəyirsən, biz susub mövqeyə seçməliyik ki, biz özümüz hamımız qırılmayaq. Artıq nə vaxt mühasirədə tam olduğunuzu dərk elədiniz siz ki, tam mühasirədəsiniz? Düşmən əks hücuma keçəndə bizim sağ tərəfimiz asfalt yolu idi.
Laçının koridorundan, Qubadlı tərəfdən gələndə Laçının koridorundan belə birləşir, Laçına girir. Düşmən də həmin istiqamətdə dayanmışdı. Bizi də qoymadılar ki, yolu minalayaq. Dedilər ki, sizlə Surət Hüseynov gəlib Laçında birləşəcək. Kəlbəcər tərəfdən də Surət Hüseynov gəlirdi. Bizi iki gün qoymadılar yolu minalamaya. Düşmən keçdi əks hücuma. Əks hücuma keçəndə tanklar bizi aldı Akurjeniyə. Getdi, dayandı Qayğı qəsəbəsində. Biz qaldıq Laçının koridorunda. Mən uşağı çəkdim, yerləşdirdim sıldırımın ətəyinə. Hamısı belə suvar uşağı idi. Bir də Muxtar müəllim var idi Laçında. O sonra səhv eləmirəmsə komandir batalyonunda oldu. Sonra yüksəldi də. Muxtar müəllim tək bizim içimizdə idi. Qalanı belə suvar uşağı idi. Uşum yerləşdik səhər-səhər ardasa 10 idi. Yerləşdirik qayanın dibinə. Uşaqlara dedim səbirli olun. Sağ qalsam çıxardacam. Uşum bu ünvandan saat 8 axşam səhər-səhər ondan axşam saat 8-ə qədər gözlədik. Hava qaralana yaxın olsun. Əkəri çayını istiqamətində Ermənistan ərazisinə keçək ki, bu yanda döyüş gedir, mühasirəyə alıblar, bəlkə düşmən ərazisindən çıxa bilək. Hər tərəfdən əlimiz üzülmüşdü ki, düşmən ərazisində sakitçilikdir, bəlkə Gorus tərəfə keçmişdik. Gəldik çayın içindən keçdik Gorus tərəfə. Yavaş-yavaş tutbağından irəlilədik. Hava qaranlıq idi, hiss elədik ki, 66 səs gəlir. Həm də işıq bir balaca düşür. Uşağa dedim, çəkilin ağaçlığa. Uşaqlar çəkildi ağaçlığa. Düşmən gəldi, posta bir-birindən qırğın qopardırdı ki, arağı niyə gec gətiribsən, nəyi beləncək mübahisə edirdilər. Səslərini də eşidirdik. Biz demə düşmənin öz postuna qalxırmışıq qabaqçadan, biz o ərazini yaxşı da tanımırdıq. Mən uşağa komanda verdim ki, çəkilin sol tərəfə, uşaqlar çəkildi sol tərəfə, düşmən gəldi, postu qayıtdı, dəyişdi, qayıtdı dala. Düşmən dala qayıdandan sonra postda biz postun üstünə yeriyəsi olmadı. Mən komanda verdim ki, uşaqlara dala çəkilin. Gəldiyimiz istiqamətdə dala çəkiləyim. Dala çəkilin, mən gəlib keçəcəm qabağa. Uşaqlar bir müddət gedəndən sonra mən keçdim uşağın qabağına. O çaydan keçmişdi Ermənistan ərazisinə, gəldik yenə də həmin çayın qırağına. Hələ bir, bir addım irəli, bir addım geri. Gəldik çayın qırağına, uşaqlarla söhbət elədim. Uşaqlar 12 nəfərlə razvedkaya getməmişəm, 25 nəfərlə getmişəm razvedkaya. Sağ çıxmaq istəyirsinizsə, düşmən bizə çayın içi. Xoşbəxtçilikdən də çay üz aşağı axırdı. Düşmən bizə güllə atsa, siz güllə atmayacaqsınız. Mən güllə atandan sonra atışım olacaq. Çünki birinci mənəmsə əskərin qabağında düşmənin atdığı güllə mənim üçün əmin tutmalıdır. O ünvandan razılaşdıq, suya girdik. Çayın içindən başladıq Qubadlı ərazisinə irəliləməyə. Oktyabr ayının 7-si idi. Düşmənin gəldik Qayğı qəsəbəsində, körpü var idi Qayğı qəsəbəsində. Düşmən həmin texnika ilə gəlib, Körpünü almışdı Akurjeniyə, biz də körpünün altından keçməli idik. İkisi Ermənistan tərəfə dayanmışdı tankın, ikisi Laçın istiqamətinə dayanmışdı. Uşağı suyun içində təpənin çayın qırağından keçirdik bu düşmənin texnikasından bir 100-150 metrə qabaqda yerləşdirdik meşəliyə. Mən Muxtar müəllimə dedim ki, Muxtar müəllim, onlar BTR-in içində səsləri gəlir, gedək görək nə səsdir. Mən rus dilini bilmirdim. Muxtar müəllimdən biz yaxınlaşdıq o istiqamətə. Yaxınlaşdıq, körpünün böyründə, BTR-in içində bunların qırğını gedirdi. Kimlər idi BTR-in içində? BTR-in içində ruslarla ermənilər idi. Muxtar müəllim qulaq astı, lazım olan sözləri götürdü. Muxtar müəllimdən çəkildik uşaqların yanına. Uşaqların yanına çəkiləndə Muxtar müəllimdən mən soruşdum ki, Muxtar müəllim nə qısab idi, nədən danışırdılar? Ermənilər ruslara deyirdi ki, niyə qırmırdınız orada əskər, yolda qabağınıza keçən azərbaycanlıları niyə qırmırdınız? Ruslar da onlara cavab verirdi ki, bizə göstəriş verilmişdi, al, ver, qayıt dala. Saxlayır, saxlasın, saxlamır, özləri bilərlər. Bu danışıqları BTR-in içində Muxtar müəllim qulaq asmışdı, mənə də dedi ki, mən rus dilini bilmədiyim üçün mənə dedi. Sonra biz başladıq yenə də irəliləməyə, axşam saat 8-ə düşmüşdük axı suya. Mühasirəyə də saat 10-da düşmüşdük səhər-səhər. Biz UJ
O həmin postlarda biz özümüz durmuşduq Xallı qayada. Biz qorxurduq ki, bizim əskərlərimiz var. Xallı qayını fırlandıq. Ətəyindən dal tərəfdən gəldik Güləbirdə çıxdıq. Bax Rəfin bəy, siz 2 gün açsız qalmışsınız orada. Düzdür mühasirəmdə. Bəli. Ümumiyyətlə uşaqların səhhəti necə idi? Əskərlərin səhhəti necə idi? Bax necə keçirdiniz? Qida yox, yemək yox. Necə hərəkət edirdiniz? Bax yemək yemədən. Döyüşən oğlan heç vaxt məsələn qidada çətinliyi başa düşür ki, döyüş gedir, qida olmasa da mən dözməliyəm, haçansa bunu çatdıracaqlar da, imkan olanda çatdıracaqlar. Yəni, qida o qədər önəmli döyülüydü də, döyüşən oğlan üçün qida... Hər halda qidalamaq üçün nədənsə istifadə edirlər? O tutun, üzümün yarpaqları var idi, ondan istifadə edirlər. Üzümün belə saçaq kimi olur, ondan istifadə edirlər ki, yəni da gedib çaydan su içməyəcəklər, həm susuzluğu rahatlaşdırırdı, həm də mədələrində bir şey olsun. Məsəl üçün, müasiriyyə düşən vaxtda gündüz gözləri görürdüsə yemlik, nə bilim, yemlik deyirlər də, indi biz o yemlik deyirik, də bilmirəm nə deyirik, ondan qidalanırlar. Yəni, çox o qədər bizə ancaq vacib o idi ki, biz torpaqlarımızı azad edək. Gəldik Laçının Güləbirt kəndinə. Laçının Güləbirt kəndində, Güləbirt kəndində də bizim bir şəhidimiz var idi, mənim kətçim idi, Sərvər adında olan idi. Onlar Qusar briqadası idi. Onların bir əskərləri gəldi mənə yaxınlaşdı. Komandir, sən Sərvərin kətçisən, dedim hə. Dedim, Sərvərin nə olub? Dedi, şəhid oldu. Dedim, cənazəsini götürə bildiniz? Dedi, götürmüşük, Qubatlı hospitalındadır. Mən əskərlərə tapşırıq verdim ki, bir-birinizdən müğayət olun, komandir qızı da tapşırdım ki, əskərlərdən müğayət olun, mən şəhidi aparım, təhvil verim, qayıdım. Mən getdim Qubatlının hospitalından, şəhidi götürdüm, gətirdim Beləsivar rayonuna, dəfn olunandan sonra qayıtdım mənə hərbisiyə. Bu ünvanla düşmən keçdi hücuma, bizim güclü şəhidlərimiz oldu, Qubatlının tərkiliyəsi olduq, bizi yerləşdirdilər Gəncəyə. Gəncədə bizim şəhidlərin yerinə əskər sayı yerləşdirdilər, yaralıların bir qadanı polunu bayboy elədilər. Biz 93-cü ilin dekabr ayında biz Ağdama gecə ilə bizi çıxartdılar 706 nömrəli hərbi hissəni. Biz gəldik Ağdama. Ağdamda döyüşlər başladı. Döyüşlər başladı. Mən birinci rotanın, komandir rotasının mavini idim. Bir beləsvarı Elman adında da qardaşımız şəhid olub. O, ikinci batalyonun zam komandir rotası idi. Mən döyüşlərdə idim, üstümdə rasiya var idi. Beləsvar uşaqlarından mənə rasiya ilə məlumat verdilər ki, komandir, Beləsvarı Elman birinci rotanın zam komandir rotası, ikinci rotanın zam komandir rotası Elman şəhid olub, neytral ərazidə qalıb götürə bilmirik. Dedim gəlirəm. Mən öz yerimi tapşırdım başqa köməkçilərə. Onlar orada qaldı, mən gəldim. Dedim göstərin ki, harada şəhid olub. Göstərdilər ki, 20 metrə qabaqda neytral ərazidədir. Bir əskər də var idi, Maladoy əskəri idi. Dedi komandir, mən səndən çıxarda bilərəm. Dedim, sən məndən əyaqlaşa bilərsən, dedi, əyaqlaşa bilərəm. Əyaqlaşa bilərəm, dedim, mən nə hərəkət edəcəm, sən də onu edəcəksən. Sürünə-sürünə getdik, gördük ki, şəhidimizin son nəfəsidir, xırıldır. Snaperinin alnından vurmuşlar. Ağdamda da bizi snaper gözümüzü açmağa imkan vermirdi, yüksəkliklərin çox olar, dedi. Biz altdan yuxarı hücuma keçirdik, onda çox itkilər verirdik. Mən Maladoy saldatla sürünə-sürünə getdik, çıxdıq Elmanın yanına, şəhidimizin yanına, gördük xırıldır. Dedim, çörək kürək üstə, hərəmiz bir cinanla yapışacaq, sürüyəcəyik də. Sürüyəcəyik, yıxılacaq, snaper bizi götürməsin. Dedi, yaxlaşacam komandir. O əskər bir tərəfdən, mən bir tərəfdən. Bir metrə, iki metrə qaçdıq, yıxıldıq, snaper attı, bizə vura bilmədi, attı, bizə vura bilmədi. Biz gətirdik şəhidimizi, öz istiqamətimizə keçirtdik. Döyüşlərimizi davam elədik. Döyüşlərimizə Ağdamda kütləvi biz şəhid verdik, sonra bizim hərbi hissəni çıxartdılar. Sonra biz gəldik Vizuli istiqamətinə, hərbi hissəni bütöv gətirdilər Vizuli istiqamətinə.
Kəndoradız uğrunda iki dəfə hücuma keçdik. Gücümüz çatmadı. Geri çəkildik. Birinci atəşkəs olmuşdu. Dedilər, düşmən irəliyir. Mən getdim əsgərlərin yanına. Biz olduğumuz təpiyə düşmən də qalxırdı. Mən rasiya ilə girdim əlaqəyə ki, mən olduğum dağa düşmən də altdan yuxarı qalxır. Mənə dedilər ki, atəşkəsdir, düşmənə güllə atma. O yerə qədər gözlədim, bir də girdim rasiya ilə əlaqəyə ki, düşmən üstümüzə çıxır. İmkan verin, qırağın. O işim, dedilər ki, atəşkəs dövrüdür, atəşkəsi pozmayın, geri çəkilin. Geri çəkildim, ikinci eşalondaydım, ikinci eşalona gəldim, heç 5 dəqiqə döyüldü, göstəriş verildi ki, birinci eşalonu götürməlisiniz. Birinci eşalonu götürməlisiniz, mən bir asfar çönümlərindən keçdim yerdə əks üçüma. Biz bilmirdik ki, biz qalxdığımız təpiyə düşmən də o yüzdən qalxırmış. Biz bir yandan biz qalxırıq, o yandan düşmən qalxır. Mən elə bil o təpənin başına qalxmasın, uşaq vurulmasın, bir metre aşağıda uşağı sep düzürdüm. Bir də gördüm, əsgər qışqırdı ki, komandir, vurdular. Mənim də qucağımda pulamiyot var idi. Mən elə pulamiyotu bir partiyə belə elədim, Düşmən aşağıdan 3 dəqiqə granat atdı. Uşaqlardan 3-ü yaralandı. Arxadan da komandir qısasla bizi görürdü. Mən rasiyada dedilər ki, geri çəkilin. Mən pulamiyotla, komandir də olsa, mən həmişə pulamiyot atırdım. Pulamiyotla atışa-atışa çəkildim geri, uşağı özümdən, uşaq məndən arxadadır, mən kürək üstə çəkildim, yəni üzüm düşmənə sarıb da daldala çəkildim. Yanımda da Suzayev Sərvər var idi, o da qrantamiyot atırdı. 10 metrə, 20 metrə gələndən sonra təpənin dalına keçməliydik. Mənim patronum qutardı. Sərvər mənim patronum qutardı. Sərvər həmin düşmənin topasına bir qrantamiyot atdı. Mən Sərvərin boynunu qucaqladım, keçdik təpənin dalına. Keçdik təpənin dalına, 3 əsgərimiz yaralanmışdı, onları təhliyə elədik hospitala. Sonra haradasa bir müddət keçdikdən sonra biz rezerv rotaydıq. Düşmən haradan gəlirdisə, biz oradan qarşısını alırdıq. Haradan hücuma keçmək lazım idi, biz hücuma keçirdik. Biz 15 nəfər bir yerdə idik. Biz özümüz plansızdıq ki, hücuma keçməyə. 12 nəfər göndərdik Laçının Səfiyan tərəfindən Malxaləf kəndinə hücuma keçəcəkdik. 15 nəfər o tərəfdən getdi. Qədir, mən, Elman. Alpinist kimi düşmənin əyəq tərəfindən qalxdıq düşmənin üstünə sarı. Döyüşlər başladı düşməndən. Alpinist kimi derkən bu necə qalxdırdı? Dağlarla birəncək cırmaqlıya sıldırım qayaları idi. Yəni belə cırmaqlıya qalxdıq. Düşmən də gözləməzdi ki, biz o istiqamətdən qalxa bilərik. O istiqamətdən qalxdıq, düşməni gördük 6-7 metrə məsafəmiz var. Başladıq düşmənlə atışmağa. O tərəfdən də bizə dəstək verdilər. Dəstək verəndə biz döyüşə-döyüşə patronlarımızı da istifadə eləmişdik. 3 nəfər 15 patronumuz qalmışdı. Hamımız qranatdan da istifadə eləmişdik. Elə momentlər oldu ki, biz iki qardaş döyüşürdük. Biz gördük ki, düşmənin əlinə çox şüman ki, biz əsir düşməzdik. Özümüzü sıldırımdan atacaq qayadan aşağı. Mən götürdüm rasiya ilə, qardaşımdan çıxdım əlaqəyə. Dedim, biz olu rəhmətli Kəmaləddin şəhid olub ki, hal-hazırda indi, onda sağ idi. Rəhmətli Kəmaləddinə deyilən ki, tankdan anlayışı var, tankı döyüşə salsın, sən də BTR-i sal döyüşə. Siz bizə dəstək verməsə, çox güman ki, biz düşmən əlinə əsir keçməliyik, özümüzü sıldırımdan atacaq aşağı. Biz Elman 6-7 metrə məsafəmiz. Dedim, Elman, mən dururam düşmənin postdan çıxartma, 15 patronu atıram. Düşmənin deşiqasına girə bildin, girə bildin. Girə bilmədin, özümüzü sıldırımdan atasıyıq aşağı. Mən durdum 15 patronu düşmənin sifətinə çırpanda, Elman fırlandı, girdi akoba, düşmənin deşiqasını fırlatdı düşmən tərəfə. Elman deşiqa ilə düşmənə məhv eləyəndə mən başladım patron doldurmağa. Çünki patronlarımız hamısı qutarmışdı. Biz buradan deşiqanı götürəndə, o yandan da 12 nəfər beləsi var uşağı.
reaksiya verdi ki, biz də Dişekanı götürmüşük. Biz Malxalev kəndin onu da götürdük, təhvil verdik ki, gəlin, biz yani alırdıq, verirdik, təhvil verirdik, gəlib saxlayırdılar, biz çəkilirdik, başqa istiqamətdə girirdik döyüşlərə. 94-cü ilin mart ayının 19-uydu, Naçarnik Ştab Batalyon gəldi mənə dedi ki, Rafiq, birinci rotanın sektorunu düşmən yarır. Mən bir dənə əskərimdən çağırdım, dedim ki, mənə kömək elə, mən bir qrantamiyot götürəcəm, bir plamiyot, sən bunların patronlarına, sınariyyatlarına kömək elə, mənə apar həmin mövqeyə çıxar, özün qayıdarsan. O mövqeydə çətin mövqeydi, orada böyük şəhidlər, kütləvi şəhidlər vermişdik. Mən getdim, çıxdım ora, tank gəlirdi, qrantamiyot atırdım, pexota yeriyirdi, plamiyotla işləyirdim. Düşmən plamiyotumu vurdu, plamiyotun içində patronlikdə partladı. Patronlikdə partlayanda askol verdi, gözümü kör elədi, sifətimi tutdu, dişimi qırdı, dişimi qıran askol demə sonradan bildim ki, rekaşet verir, dadağına girib da. Mən əlimi vurdum, öyrəndik, demə bu əlimdə bütün yaralanıb. Bu barmağım zadım, onda olur. Mən elə bil, yaralı əlimdən bir dəfə beləncik əlimi çəkdim, beləncik, gördüm əlim qandı. Sonra bu əlimdən çəkəndə beləncik, gördüm qan yoxdur. Və bu dişimi sındırıbsa, bu qəlpədir, patrondur, hara girib, 2-3 dəfə beləncik əlimi çəkdim, gördüm yox. Dişimi sındırıb, ancaq beynimdən çıxmıyor. Mən rasiyada dedim ki, məni vurdular, sonra mən özümdən getdim, uşaqlar mənə təhliyə elədi arxaya. Mən bir daha eldim, gördüm, qospitaldayam, helikopterlə Zampalet korpusumuz, Rahab müəllim var idi, bəni Bakı şəhərinə yola saldı. Mən getdim bir müddət malicə olandan sonra yenə də qayıtdım əskərlərimizin yanına. 4 il yarım xidmətdə olmuşam, 96-cı ildə UOLT olum. Hazırda nə işlər məşğulsunuz? Hal-hazırda 3-cü qrup qaziyəm, ürəyimdə də aparat var. Səhətim çox çətindir, ürəyimin gücü girmidir. Aparat onun üçündür ki, hər dəqiqəsi məndə ölümdür. Mən komiya düşəndə o ayıldacaq, ayıldacaq, ayıltmayacaq, ayıltmayacaq da şok aparatıdır. Şok aparatını sinəmə düzüblər, yəni onunla yaşayıram. Gündə də 5 dəfə ömürlük dərman atıram. Ömürlüyü dərmanlar məndən yoldaşdır. Nə vaxt qoyulub bu aparata, necə oldu qoyulub? Yəqin ki, müharibənin fəsadlardır, mənim hələ 50 yaşım tamam olmayıb. Ardasa 2019-cu ildə qoyulub. Hə, 2 dəfə yıxıldım, biganə yanaşdım, demə mənə infarkt vurmuşmuş. Biganə yanaşdım, malicə yüngülbari olundum, elə öz işimdə gücüm deydim. Sonra şey, səhətim çox pisləşdi, nəfəsim çatmadı, asmaya qarşı malicə elətdirdim, dem asma da öyləymiş, infarkt imiş. O moment balinəsəyə çatdım ki, meydim çatdı. Məni birinci mərtəbədən liftlə ikinci mərtəbəyə qaldırdılar, malicə aldım. Heç cürə ürəyimdə açıq əməliyyat keçirdə bilmirdilər ki, mən narkoz qəbul eləsəm ayılmayacam. Məcburiyyət qarşısında bu variantı seçdilər ki, ürəyim aparatı dövlət şotuna qoyulub, Respublika Diagnostika Mərkəzində. Əmək qabiliyyətiniz necədir? Əmək qabiliyyətim sıfır. Tez-tez yerimək olmaz, həzanlama olmaz, üzrə getmək olmaz, istəyə çıxmaq olmaz. Bir adam ki, 2 metrə yeriyəcək, təngi nəfəs olacaqsa, əmək qalmıyor. Üçüncü qrup qaziyə. Rafiq bəy, o dövrlə bağlı, belə deyək də, ən yaddan çıxmaz hansı acı xatirələr var? Bax, bu günlərdə sizin yaddaşınıza düşəndə, hansı səhətinizdə, belə deyək də, mənfi təsir edir? Səhətimdə o problem yaradan, dediyim kimi, Laçın zonasında Suzdağda 2 şəhid verdik, 18 gün onların cənazəsi gəlib çıxmamağı, onları başsız gətirib rayona təhvil verməyimiz, elə bu səhətimizdə pislik, 17 dənə həmin döyüşdə düşmən öldürdük, götürdük. Yəni, gözümüzün qabağında qardaş dediyimiz oğlanları itirmişik, səhət nətər yaxşı ola bilər ki, mən sağam, ən azından onlar şəhid olub, onların anasını, bacısını görəndə elə mənim üçün problemdir də. Çünki onun övladları şəhid olub, mən hələ sağam. Bir yerdə döyüşdüyümüz qardaşlar idi. Biz də bir-birimizdən sana canımızdan keçməyə hazırdıq.
maraqlı müsahibəyə görə təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Allah canınızı sağ olsun.